Yaxşı da her şey yakın. Şükür. Sözüne bakırlar. Bunlara ne tarzan? Yaxşı. Yaxşı sana? Yaxşı. Derslerin ne tarzı? Ne çalmışsan bu? 5. Düz deyil. Hə, 5 aldım. Bak ha, müəllimələrin sözüne bak. Sen ne tersen? Bağçada ne var ne yok? Yaxşı da, sözü bakırsan, kızları sevirsen. Kayını deyilsin. Mən kayını deyiləm, yaxşı. Mamanın sözüne bak, yaxşı. Gelin. Sen başa düşmədim. Sen neymişsin? Neynədim, başda yenə də. Gəldim evdə çay içim ki, gedim işə. Çay içməyi başa düşdüm, mən şu olsun. Daha bir madde düz tonusta koyursan. Bak işte sen de. Bak bitirin. Olur. Yap, akşam görüşürüz.